Xəbər verdiyimiz kimi, xüsusi karantin rejimi iyulun 1-nə kimi uzadılıb. Dünən Operativ Qərarcağın keçirdiyi brifinqdə toy və yas mərasimləri ilə bağlı qadağanın hələ də qüvvədə qaldığı bildirilib. İyulun 1-indən sonra toyların və yasların keçirilməsinə icazə verilə bilərmi? Bununla bağlı son xəbər Azər Danışan Təbibin mətbuat katibi Rəvanə Əliyeva bildirib ki, bununla bağlı brifinqdə konkret cavab verildi. Toy və yaz mərasimlərinin keçirilməsi ilə bağlı qadağa hələ də qüvvədədir. Ümumiyyətlə karantin qaydalarının yumşaldılması ilə bağlı qərarların verilməsi operativ qərargahın səlahiyyətlərindədir. Toyların və yazların keçirilməsi ilə bağlı Hər hansı bir qərar olsa, ictimaiyyətə məlumat veriləcək.